Herkese Amerika'dan salamlar dostlar. Bütün maşın həvəskarlarını bu videoya gözləyirəm. Deməli, bugün Amerikada 18 iyun Atalar günü münasibətilə hər il olduğu kimi yaşadığım yerdə, yəni Cape Cod'da illik car show event təşkil edilir. Və bu car show eventdə, yəni bildiyiniz adından məlum, maşınlar təqdim olunur. Amma necə maşınlar? Klassik maşınlar. Bu ilki car show eventdə demək olar ki, indiyə qədər gözlənilən ən busy, ən böyük car show event deyə ehtimal edilir və 350 maşının iştirakı gözlənilir. İndi mən də sizə o bir-birindən səviyyə olan maşınları göstərməyə çalışacağam. Gedək görək nə cür klassik maşınlar var. Hamısı birlikdə baxaq. Necə deyərlər, zövq alaq. Hər biriniz əvvəlcədən xoş izləmələr. Gördüyünüz kimi babat da birlik var, yəni Cape Cod'da turistik zon olduğu üçün bu event üçün həqiqətən yəni yüzlərlə insan gəlib. Buranın da yolu belə bağlıca. Bura barədə Hyannis Main Street-i dostlarım. Yolun düz bu başından ta Main Street-in sonuna qədər düz Hyannis boyu. Və belə klassik maşınlar görərsiniz. New Yorker motoru falan belə açıblar hamısının. Göstərir burada Sara. Səviyyə bunlar motoru var belə yaxından göstərim. Belə, hamısının üzərində çox dayanmamağa çalışacağım. Çünki həqiqətən çox, amma çox maşın var. Özünüz də izdihamı görürsünüz. Bu sol və sağ kənarlar restoranlar və balaca butik mağazinlərdir. Onları sonra nə vaxtsa inşallah göstərərik. Hələ ki belə maşınlara baxaq. Məsəl üçün bu 2023 Annual Father Stay. Gördüyünüz kimi burada yazılıb ki, Father Stay Car Show. 1967-ci il Chevrolet Chevel 300. 427 engine, 5 speed transmission. Trunkın altı belə bir görünüşü var. İçərisində belə dəri. Mən kənardan belə göstərim. Burada da insanlar üçün snacklər satırlar. Fried, French fries. Bildiyiniz kartof frisi. Rhode Island'dan gəlib. Baxın bu maşın. 1957-ci ilin Chevrolet-idir bu da. Burada digər belə bir 396. Motorun gözəlinə bax. Deyirəm, o vaxtın klassik maşınları səviyyədə konkret. Bu da Chevy-dir, Chevrolet. Bir-birinə oxşuyur demək olar hamısı. Qabaqda baxım rəngarəngləri var. Gedib orada göstərərəm. Hamısını bir-bir göstərməyə çalışacağam. Bu da Chevrolet-dir. Belə bir pick-up, yaşıl rəngdə. Bunların sahibləri zaten yaşlılar olur. Bəziləri o vaxtdan elə maşını alıb saxlayırlar. Adamın əlacı ola indiki aldığımız maşınları da elə saxlayaq bir 50 il sonraya. Bilmirəm o vaxtı dəyərli olar. Bu maşınlar kimi yoxsa yox. Bu səviyyədir var. SS100 nömrəsi də konkret zor. Burada da Böyük Britaniyanın Cape Cod'un və logosu var dəmirdən. 1939-cu il maşındır bu. SS100. Modelin nömrəsinə uyğun olaraq da elə maşın nömrəsi. Special nömrədir bu. Məndə kim? Jaguar replika. Səviyyədir. Sahibi də bu Nike J ilə qaydaydı. Bu Corvette oxşur deyəsən. Arxadan buna da belə bir dənə baxaq. Corvette Stingray. Stingray'in 2023'ünden çok hoşum gelir. Z06 kısmet olarsa inşallah biz alalım. Ama yeri var ha. Səviyyə də. Size böyle qəhvə rəngi dəri. Burada ne var? 1995'in Chevrolet'i. Bu da Corvette'dir. Corvette. Yaşıl rəngi. Qırmızı daha səviyyədir. Bu yaşıl biraz belə daha. Yan yana da çoxsu Corvette'lerin deyəsən. Bu nədir? Soga. Filtrinə baxın yumru. Nəzətli daha. 1969'un Mercury. Kovgar Illuminator. Arxasında Wings adı var. Ooo səviyyə. Illuminator. 114. DV7. Burada belə bir Kovgar yazısı yenə. Gəlin bu qaraya baxın. Cadillac. Bəh bəh bəh. Səviyyədir bu da. Tam səviyyədir konkret. Ləzət yerdə adam belə baxanda. Burada da belə bir logosu. Bu vaxşım zor görsənir hə. Pəncərələri falan yumru. İçərisi, saatlar, detalları. Bu da Chevrolet'in belə bir iki qapılı trakı. Biz buna pick-up deyirik. Amerikada bu tür maşınlara trak deyirlər qısaca olaraq. Chevrolet 3100. Bardo bu rəkdə. Arxada da elə bir dənə belə mat rəngi. Boz mat. 1995 GMC. Pick-up. Digərləri də göstərdim digər tərəfdən. Davam elə, davam elə. İzdiham, dostlar, indi hansız arxada bir dənə parking yeri var, parking lot. Çox böyük də konkret. Orada bir dənə yer tapmadım. Səhərdən buranı fırına fırına qalmışam ki, haradasa park eləyim, gəlim göstərim. Zorunca tapışam. Dəhşət adam var ya burada. Təkərin də birini qoyub bura. Nə logosu belə. 1950-ci ilin Cadillac-ı bu da. 61 Special Coupe. Burada bir dənə Jeep Commander. Commander Jeep-i də konkret. Necədir görünüşü? Motoruna da baxın. Necə təmiz saxlılar deyirəm həqiqətən. Buradakı maşınların çoxsu Massachusetts ştatındadır. Yəni fərqli şəhərlərdən olsa da, yəni gəlirlər bura hər il. Gördüyünüz kimi bayaqçı Rhode Island kimi başqa qonşu ştatlardan gələnlər də olur. Bunun engine filtri vapşım zordur ha. Qırmızı rəngi detallı falan. GTO. Nömrəsinə baxın GR81. Special nömrə. Burada da qara bir dənə. Bu konkret stil falan döndərib belə oturacağı belə fırlanı zordur da qapını açsan otursan zaqar altında günəşin altında. Bu da Cadillac-dır. Dişləri falan təptəzə. Elə bir sürülmür. Burada da logosu. Official race car. 58-ci illik Indianapolis ştatının 500 mile race-ində qalib gəlib. Yəqin 26 may 1974. Indianapolis Speedway. Burada da məlumatları. 1800-ci ilin prodüsü 380 as gücü. 96 pace maşından bir dənəsi. Old Mobile. Burada da göy SS. Bu da Chevrolet-dir. Kiçik falan dəri. Qara rəngdə.
ən çox vurulduğum nöqtələri, nüansları, motorlarıdır. Çox təmiz qalır, həm də elə bil ki, köhnəlməyib. İncin filtrə baxım dənə, görüncə təmizdir. Aa, burada yeni Korvet var. Neçənci ilində bu? Stingray. Stingray Alley. Bu motoru görürsünüz, o birisindən tozludur. Köhnə maşınlar daha təmizdir, nəinki bu. Burada dənə robot belə qoyub. Neçənci nə olur? 2019-2020 falan olar yəqin ki, belə də köhnə deyil. Burada bir dənə GT Ford, sizinə bir dənə açıq adı qoyub belə, sizinə belə göstərim. Burada hələ fire üçün istifadə olunan yanğından qorunmaq üçün olur ya belə balonlar, ondan da var. 1965-ci ilin Ford Mustang Shelby Fastback, Mike Kyos, sahibi adı Mike'dir. Bunun qapıları babşın Lamborghini kimi asılır, Monte Carlo SS. Bayraqlar. Bu incin filtrdən çox xoşum gəldi, konkret. Yəni elə bir istifadə olunmur, qoyub ora sadəcə. Təftəmiz, qapıları səviyyə açılır, hə? Gəlin içində göstərim. Burada vabşi fake də olsa burger, coke, McDonald's menu qoyub. Arxada da hot dog var, orada da Coca-Cola'nın soyducusu. Salonu səviyyədir. Qapıları vabşi mədətəyirdir. Mən belə aslan qapıdan çox xoşum gəlir, Lamborghini. Bunu amma özü belə elətdirib 100%. İnanmıram, o vaxtı belə qapılar istesal olunur. Bəlkə də varsa, buyurun yazın. Bad ass boys. Bu nədir? Bu da Ford GT. Nömrəsi də GT66. Zordur da. Rolu falan səviyyə. Yaxından detalını da göstərim. Bu da salonu 4 nəfər otura bilər puluna. Bu da şəkilləridir. Katalog şəklində belə şəkillərini qoyub ki, hamı baxsın. Bu vaxşım səviyyədir. Bunun göyü falandır. Bilmirəm, bu dəyişdirib yoxsa əvvəli şəkillərini görürsünüz. Məsələn, bu salon daha çox xoşuma gəldi. İçi göy. Amma bu salon bir növ açıq qəhvəyi rəngidir. Bu detalından xoşum gəldi. Atlar qaçır. Zordur. Bu tərəfdə nə var? Orada da bir dənə göy maşın var. Görək bu nə maşındır. 68-ci ilin Cadillac-ı, Cadillac yəni, nömrəsi 23564. Bu kimi nömrələr normalda, yəni special nömrələr olur dostlarım, bu arada bildirim sizə. Sırf rəqəmlər, sırf hərflər. Burada təzə BMW var. Azərbaycan ilə Lordlə desə BMW-lərə elə də çox simpatiyam yoxdur, amma belə zor görsənir. Diskləri falan səviyyədir. M5-dir bu arada. Logosu da burada, içi qəhvəyi. Burada da başqa bir satış üçün 49.000-ə 1963-ün Pontianqı. Qabağı da uzundur, arxası da. Arxadan lap belə göstərimsə, burada da yazısı Parisien. Bunu alırsınız, gelirsiniz Paris'ə. Paris'ə sürürsünüz. Parisien. Siz adı zordur. Ədədlərə baxım dənə, 10, 20, 30, sürəti göstərir. Ədəd göstərir. Sərdə dəri 4 nəfər qəşə rahat otura bilər. Normalidir. 49.000 qiyməti var. Burada da challenge var, amma yenidir. Gətiriblər nümayişə. Pink qəşək görsəniz. Hemikuda. Motoru plastikin altında. Shaker. Dənə biraz kənardan göstərim. Keçəyin salona baxalım. Salonu sadə dəri. Qara rəng. Arxada bir dənə belə meymun oturub. Pink rəngdə. Kuda. Normalidir. Arxadan da belə. Nömrəsi falan yoxdur amma. Burada nə var? Stikerləri yığıb qardaş. George Baptiste. Motoru falan. Holy. 1968-ci ilin. Plymouth modeli. Intercooler'ına baxın məsafəsini. Üstü açıqdır, belə sürürlər bunu. Deyirəndə çoxsu sürmür, nümayiş üçün gətirir, hər il iştirak edir yarışlarda, qazanır üçün. Burada da baxın, bir dənə belə maşeti var şüşənin içində. Qəşəkdir. Orada yeni bir maşın var. 1940-ın Buick Century. Buick 8. Salonu falan qədimi dizaynda. Olduğu kimi saxlanıb. Zırğı falan elə göstəriblər ki, yəni olduğu kimi saxlanıb demək istəyir. Bu detaya xoşuma gəldi. Antinası. Bunlar digər göstərdiklərim kimi Ford'un klasik maşınlardan biridir. Baxalım görə daha fərqli nə var. Bu səviyyədir. Bu aşağı qısmı endiriblər belə təkərlərin yarısı görsənir. 1960-ın Chevy sedan motoru falan aşağıdan görmüşdür belə. Nömrəsinə baxın, bad son. Qəşəy nömrə fikirləşib. Səhərsi belə yaşıl. O da danışmaq üçün. Rolu falan qəşəkdir, balaca deyil də. Zordur, bunu satsa görə necə satar? Arxadan da görmüşü belə, bad son. Bu vaxşım qədimdir, bu da bad rat. İçinə vaxşım o, elə bir müharibədən çıxıb. Necə saxlıyıb alalım, olduğu kimi. Baxın, 360 dərəcə belə gedeyim.
müharibə maşını oxşuyur. Bədrət. Zor da. 1930-cu ilin Fordu. Model A. Chevy 1966. Gəlin buna baxalım. Purple rəngi. Purple ilə biraz nar rəngin qarışığı. 1950-ci il Ford FI Pickup. Necədir? Cüzgüləri falan. Biri yuxarıda, biri aşağıda. Biri blind spot, bir de normal arxanı görmək üçün. Arxada belə əşya qoymaq üçün yer də var. Salonda belə iki sadə dəri. Klassik. Bu maşın vapşın birbaşa antik maşın olaraq qeydiyyatdan keçib. Qeydiyyat da elə DW37. Qabaq görünüşünə baxağın. Street Road. Qabaq görünüş də belə. Motoru da gördüyünüz kimi, burada akkumulyatoru, aşağı biraz yağdamcı değil ama neçənci ildir bu? 1937. Bu vapşim tədə görsənir. 1937'dir bu da il olarak. Ford Coupe, inspeksiyonu falan hamısı üzerinde. İçi de böyle sadə, iki nəfər. Arxadan görünüşünə baxsaq, nömrəsi böyle yuxarıda durub. Necədir? SS396, bu da antik kim? Bu bayağı göstərdiklərindəndir. Hal-hazırda sürü bunda. Inspection stickeri falan var. 1967-ci il. İkisi de elə çöl rəngi kimi görəkdə. Burada da yaşıl rəngi var. Salonu falan. Yaşıl. 1961-ci il. Şevrolet motoruna baxın. Buradan hava alır. Bunun filtrinin üzeri örtüldü belə. Digərlərinə nəzərən müqayisə etdiyimiz zaman. Yenə orange rəngdə. Portal rəngi yəni. 1969-cu ilin Plumus modeli. Please don't touch the road runner. Deyir toxuma. İncin filtri, motoru zadı qəşəkdir. Boz rəngdə bir dənə belə Dodge var burada. Challenger. 73-cü ilin. Bu da sahiblərdir arxada durub. Arxadan belə görünüşü. Egzastları falan. Tipik olaraq Dodge'un indiki Challenger'lərində kimi eyni. Qabaqdan baxışlar da belə. Burada başqa purple rəngdə də yenə Plumus Q da var. 71-ci ilin. Bu detayından xoşum gəldi. 1971. Nömrəsinin qabağında 1971. Christ. Burada daha qədim belə bir nə var? Satış üçün də bu arada. 1975 Jeep Cherokee. Qiyməti neçədir bu? Qiyməti burada yazılıb 77, 77, 78 qiymətlərini yazıb deyir ki, məsəl üçün 50.000-dir, 48.000-dir. Mən amma qoymuşam deyir 39.000-dir. Heç bir qəzası da yoxdur. Burada başqa LX Mustang var. 2017 Nivan salonu oxuyur. Yeni Corvette, 2017 Chevrolet Corvette, Z06, Shelby var, Mustang Shelby. Salonu sadə dəri qara, ili 2007. Kənardan da belə göstərim. Qabaqdan zor görsənir ha? Yenilərin elə qabağını oxşuyur. Bu nədir? No fit please. Ayağını qoymam. Filtri çöldə, bazı da maket. 1934-cü ilin, TRX-34. Lacuna, Bordeaux rəngdə. S3, 1975. Laguna S3. Qabaqdan görmüşü belə bir dizaynı, ortası belə set qalı. Hisslərində qırmızı detay. Burada da başqa bir Chevrolet var. 1982-ci il. İki dənə sahibi olub indiyə qədər. Salon da belə qırmızı rəngdə, içində bayrağı zadı. Crossfire injection. Aa, bu fire-li zadı başımız orada. Bu aşağı energisi faiz, qaldırıb burası. 1934-cü ilin Fordu, iki qapılı. Bunların gücünün falan qiyməti olur adətən Amerikada. BMW xoşdanır varsa, onlar üçün göstərirəm. Egzastları səviyyədir, mənim egzastlarına xoşdur. Link falan, belə detallarından çox xoşum gəlir. Hissləri qara olsaydı, laf zor olardı. Amma bu kaliperləri səviyyədir, göyrəkdə. Özü də Matt Foss, digər tərəfdə də bir dənə Porsche var. Bunlar yeni maşınlardır. Bu, məsələn, ili 2010. Porsche-lərə də simpatiyam yoxdur, amma göstərim maraqlı olanlar üçün. Burada bir tane başka Corvette var. Belə kiçik xüsusi dizaynlardan çox xoşum gəlir. Pəncərəsinə falan baxın, ortada, yuxarıda, qorxada. Səviyyədə, motoru zadı, təptəmiz, 1961-ci ilin. Diskləri də alüminium toz rəngdə. Burada da bir tane Corvette logosu. Burada nə var? Isani. Bu da Cadillac'dır, yoxsa yox, bu Chevrolet'dir. Chevrolet. 1951-2001, özel hissesi aldı yəqin ki bu. Motoru da burada. 1962-ci ilindir bu da. Bunun da motoru belə. Burada da Nova var. Bu da Chevrolet'dir. Tünt yaşır rəhtə. Nova,
Chevrolet Nova. Motorun yakından göstereyim. Bunun da 1970-ci il. İçerisi de böyle. İçerisi çok da böyle cazibeci değil. Bu arada dostlarım, bu event yarış kimi olur? Yani her ev qeydiyyatdan keçirsiniz. Zaten qeydiyyatı $200 mı yoksa ne kadarsa olmalıdır. Sonra qalib falan seçilir. Bu da Chevrolet'dir. Digər yaşıldan biraz açıq. Orta yaşıl. Nə tünç, nə də çox açıq. Yuxarısı biraz aqua green. Səviyyə görsəniz. İçərisi falan da yaşıl. Oturacaqların çekolları da yaşıl. Sarı vapşim da olur. Bu wingin baxın. Öldürəm də bu wing detayını ötürü. Day-day təmizləyir. Baba, açdı bizim üçün əzəl olaraq. Buick. Four Master. Buick. Buraları tanke zor görsəniz. Dört bucaq şəkildə. 1972-ci il Buick Skylark GS. Burada da belə bir qırmızı 1993 VW Volkswagen da Voyage. Volkswagen Voyage. Bu güllü maşına baxın hələ. Volkswagen Van. Burada belə bir sarı Porsche var. Neçənci ildir bu? 1973. Porsche'nin arxalarından xoşum gəlir. Bir dənə bu yumru ışıqları illər keçsə dəyişmir. Biz de Porsche'nin özelliğidir. Ona göre əslində elə Porsche Porsche'dir. Ama sırf bu işlere göre Porsche'ye simpatiyam yoxdur. Elə çox qəribə görsənir. Elə bil. O vaxt mut filmler vardı. Porsche 911T. 2.4 motor. Bu da Chevrolet Jammix. Cape Cod Classic. Bu rəngi qəşəkdir. İli neçədir? 1962. Chevy. Bu səviyyə rəngdir. Bax, xoşum gəldi. Mən elə inşallah qismət olsa almaq istədiyim orange rəngdə 2023 Chevrolet Corvette Z06. Deyirlər, deyəsən, istehsalını dayandıracaqlar. Şirkət yavaş-yavaş elektrik maşınları keçir deyə. Bizim də bəxtimizdəndir. Sadə qara. Cislər amma qəşəkdir. Qara. Parlaq görsənir özləm. İzdihamı da biraz belə göstərim. Hyannis Auto Accessories. Bu maşın həmin o Hyannis Auto Accessories olan şirkətdir, nə də oranı təmsil edir. Öz maşınlarını gətiriblər. KN10. Təkərləri falan nə boyda ola bunun? Çox hündürdür. Yuxarı qalxıb göstərirəm sizə, düşünün də yəni. Göstərim biraz belə daha detallı şəkildə. Bunun da motoru təptəmiz, elə bir sürülməyib. Kim olsa bu tip maşınları adətən sürmürlər, ancaq nümayişdən nümayişə gətirirlər. Şəhərdə yəni təkəm-tükəm görərsiniz. Burada yeni bir Ford var. Yuxarıdakı proyektor kimi işıqları. Bull Project. Bunu elə bir yığıblar konkret. Burada da bütün şəkillərin belə göstərir detallı şəkildə necə yığılıbsa. Mat rəngdə boz. Bu satdıqdır bu arada. For sale. 1973-cü ilin Ford Mustang Convertible. Convertible yəni ki üst açıq demək dostlarım. Açılıb bağlanır. Bunun altında da yəqin ki o üstünü bağlamaq üçün olan rufu. Qiymətini yazıb bu arada. Hə, $39,000. Alarsınız bu maşını $39,000'a. Klasik maşın əvəzçiləri $100. Yaxşı eventdə satmaq üçün gətirirlər. Nümayişə qoyurlar qəşəkdir. Burada yeni belə Chevrolet ZZ1 truck'ı var. Bu təzədir. Bu da Corvette deyirsən. 2001'in Chevrolet Corvette'i. Üzərindəki fire detayı zordur. Burada yeni 2017'nin Viper var. Ha, bu yaşıl zordur, var. Aqua Green. 1932 ilin Ford'u. 2 qapılı motoru falan buradan görsənir. Görünüşü belə. Inspection stickeri falan hazır. Sürür yəqin ki. Başqa şəhərdən gəlib. Burada belə bir 2500 HD 2018'in Chevrolet'in belə bir pick-up'ı var. Hündür. Təkərləri falan hündür bir tərəfə. Ara məsafəsinə baxın mənə. Burada da bir dənə qədim Chevrolet rəngi falan gedib. Olduğu kimi də saxlayıblar. 1957-ci yaxından da belə göstərim. Burada da başqa Ford'un belə bir pick-up'ı var. Bunun ili də 1952-ci Ford'un belə bir pick-up'ı. Burada nə var belə? Figaro. 1991 Nissan Figaro. Salonu falan biraz set qalı. Interesting. Görürəm bu sahibi qadındır yoxsa? Qadın deyəsən arxada da elə. Təkərləri falan belə klassik. Burada da Porsche 911. İli 1991. Arxası fərqlidir. Arxasında da belə bir görünüşü var. Burada belə wing kimi turbo yazısı. Yuxarıda wingi nömrəsi U921. Nömrəsi 911 olsa laf zor olardı. Modeline uygun olarak. Yoksa da model 921'de bir tane bakalım ha. 911'di model yok.
Burada yine Bardov rətəsiz bayaq göstərdiyimdən 1969-cu ilindir bu da. Masaru falan, hər şey filtr görsənir, səviyyə. Bu afim də oldu belə. İşləyən zaman bunu görmək istəyirəm. Sürürlərsə, hə, sürürlər. 2024-də qədər stikleri falan. Hamısı aktivdir. Qeydiyyatı. Bu afim ilkə trak. Navoy da alalım. 2007-nin Peterbilt Commercial nömrəsi Lilbull disklərin burasındakı bir detayla hoşum gəlir. Sahibli daydaydı. Hamı çıxır oradan baxır. Yəqin ki çıxmaq olar. İcazə verir. Hə. Bura ayaq qoyub çıxa bilərsiniz. Siz mən laf belə göstərim sizə. Özüm çıxmasam da. Yuxarıda da bir dənə belə bayraq. Çox işə deyil. Çox konkret işə görsən. Biraz uzaqdan çəkeyim. Bu hayalini istirdiğin yolunu konkret polunu tutar. Buna baxın. Burada da bir dənə nümayiş edirlər. Təzə korvetdir bu. Bir ticket $25. Qalib olma şansınız var. Loteriya. İçərisi falan. Mən almaq istədiyim sadəcə biraz wing aşağıdandır bu. Mən istədiyim nəsə var wing yuxarı olan. İçi falan demək olar eynidir. Oxşardır daha doğrusu. Bu arada sən neçə ilindir ki bu? 2023'dir özü. 2023 dişləri konkret xoşuma gəlir. Va belə Lamborghini'nin belə dişlərini oxuyur. Paxlava falan kənarları. Zordur. Bunun qiyməti deməli 60.000-dən başlayır bunlar. C8-dir, C8. Qabağında belə bir görünüşü var. Loteriyanı buradan ala bilərsiniz. $25 bir dənə loteriya, 3 dənə $50, 8 dənə $100. Bu BMW oxşuyur, hələ BMW-dir. Biri 2007 BMW. Çərçi dəri. Çox da qədim deyil bu elə. Elə 21-ci əsr maşındır. Ona görə elə sıradır bilinir. Biraz izdihamı göstərim sizə. Özünüz də baxın. Bu arada bura 8:30-dan başlayır. Səhər saat 9-un yarısından günorta saat 2-yə qədər. Saat da hal-hazırda bir adada qalıb. Bu boz mat rəngindəki səviyyə görsənir. Gəlin dənə. Buna baxaq görək. Nə maşındır bu? Motoruna baxalım dənə. Motoru belə tozlanıb. 1950-ci ilin bu iki sedanet. Qabağı qaradır, arxası göz. Belə sizə bax, göstərim sizə. Burada 5 barmaq falan var. Səviyyədir, o elə. Qapını 5 barmaqla açırsınız. Çox xoşuma gəldi bu. Arxası falan var şimdi səviyyədir. Yerə dəyir. Bir dəmələ baxın. Bunu sürmək olar konkret. Low 50. Low aşağı deməkdir. Yəni. Ona uyğunda elə nömrə alıb qoyur. Zor da. Burada başqa bir korvet. Açıq mavi ton. İçərisi də elə tünd rəngi. 1967-ci ilin korveti. Şəkilləri falan da var orada. Starfire. Starfire'ın içi biraz genişdir. Qəşəng rahat oturmaq olar bunda. Bunun da ili 1962-ci il. Fikir verirsinizsə, çox maşınların ili 1962-dir. 60-cı illərin maşınları daha çoxlu təşkil edir. İki tiplərindən də bənziyir, bir-birinə görürsünüz. Məsələn, bu tip maşını çox göstərmişəm indiyə qədər də. Arxada da var idi. Bu qara nədir? 1957-ci ilin Chevy Nomad. Chevrolet'in belə bir qara digərlərinə bənzəyir. İçi falan genişdir bunda. Burada nə var? Bu vapşim yekədir. Uzunluğuna baxın mənə bunu. Sedan devil. İçi falan elə çölürək də. 1962-ci ildir bu da. Dənə qabaqdan belə göstərim. Cadillac. Burada da Porsche var. 914. Bu da ayda aynı deyərsən, üzü gülür. Saxlayıb o ildən. Yoxsa yalan deyil. İli 1975, 914 model. Sahibi deyib oturan da aydaydı. Burada başqa bir Bardovi. Hitlerin maşınına oxşayan birini gördüm. Qabaqdan belə göstərim birinci. 33-cü ilindir, 1933. Plymouth Roadster. İncin filtre digərlərinə bənzir elə. Çallanandan çox maşında var ya, görmüşsünüz. Digərlərində damına kimi var, digərlərində fərqli dizayn. Arxadan görünüşü də elə. Nömrəsi də Grandpa. Zordur. Sahibi də bu da aydan. Bu nədir? Firestone təkərli Ford F-100. F-100 trakı, pick-up-ı sizin dillə belə deyək. Antik kimdə qeydiyyatdan keçibdir. Bunu ili də yəqin 1960 olar.
1900 aynansız siz baxmadan, yəni 1960 random olaraq dedim, elə 1960 çıxdı. Nə aşağı, nə yuxarı. Burada bir dənə Mustang. Oh my god. 1966. Nömrəsi Susi 66. Maşın adına Susi adı qoyub. 66 ili plate number ilə adına və ilinə görə uyğunlaşdırıb. Qəşəkdir. Diskləri də zordur. Yandan da belə göstərim disklərini. Salon da belə. Burada orange rəngdə yenə, portağlı rəngində. Fərqli bir görünüşlü maşın var. 1941-ci ilin Willys, Coupe Grasser, motoru falan çöldə, səviyyə görsəniz, qabağı falan. İnteresli görünüşlü, Bad Company, o gangster maşında konkret. Oyda, transmission-də səviyyədir, dənə buna baxın. Bıçaq kimi götürürsünüz, 1-ə, 2-yə, neutrala, parka. Bizdə rəyə yoxdur, özür bilirsiniz. Konkret. Zor görsənim, bundan şəkil çəkdirək. Nömrəsi də 3907, 41 Massachusetts, Power Tour. Burada da sarı belə bir Buick var. 4994, Roadmaster. 49-cu ilə 94-də qədər olan istehsaldan biridir, yəni belə başa düşdüm. Arxası vabşim o, bəzi Mercedeslər olur, ona oxşuyur. Uzundur, bagajı falan. Qara plyonka, salonda qəhvə rəngdə, dəri. Burada da başqa bir deməli, portağal rəngində nə var? 1960-cı ilin Camaro'su, Chevrolet Camaro, Air Induction, Caution Fan, motoru, qabaqdan belə bir görünüşü, Z28 gedir modelin adı. Arxadan baxaq görək, arxadan da görsənir. Mən adətən maşından arxadan vururam. İki dənə solda, sağda egzastı, belə bir dənə wingi, normal idi. Rüfuz adı da qəşəkdir, xardan belə göstərim. Burada da göy rəngdə 1947-ci ilin Buick Roadmaster'ı, çölü göy, İçi bardovu. Salonu dəyəm belə yaxından göstərim. Buraları falan qəşəkdir. Roadmaster adətən yarış maşınları nəzərdə tutulur. Yəni belə güclü də konkret gücü var. Burada da Roadmaster logosunu görürsünüz nömrəsinin üzərində. Burada da Buick logosu, Buick 8. Qabaq təkərləri bütöv görsənir, amma arxaya bir dənə baxın, gör nə səviyyədir. Yarıdan. Qabağı belə belə bir qalxıb. Qəşək modeldir, görünüş də belə. 1947-ci il, burada da Ram var, Ram trankları. Bu vabşim qədim, içində elə olduğu kimi saxlayıb, yəni nə təmizləmək, nə detailing falan. 89-cu ilin Dodge pick-up-ı. Yaxından belə göstərim, istəyirsinizsə. Görünüş də belə, sol tərəfdən baxaq bir dənə salonu da. Salonu ilə qədimi, ənənəvi. Bu detayı xoşuma gəldi. İnteresində, telefon şunurları orada o vaxtı, onu oxşuyur. Onunla danışırsan yəqin, mikrofonu. Spikeri falan da var yəqin belə, polislər danışırıq, arxası da belə, yekə də hava, bax genişdir, Dodge Ram. Çox da köhnə olmayan, 90-cı illərin falan var yəqin ki bu maşın. 1987-ci ilin Chevrolet Camaro. Salonu çox oldu, təkərləri qəşəkdir, yenidir, dəyişir təkərlərini. Filtri falan çöldü, belə qapqara Chevrolet. 1969-cu ilin Mustang. Karvet göstərmişdim ən başda, kopya onu oxşur elə, o biraz alçaq idi, burayı söndürdü. 4 dənə egzastı, 2 dənə sağda, 2 dənə solda, motoru da belə, bu afşim zordur. Bu rənglər səviyyə görsənir. İçi qara dəri, salonu belə göstərim. Bardov rəngi qəşəkdir. Yaşlı insanlar afşim maşınlardan çox xoş gəlir. Gənc illərini xatırlayırlar. Qabaqdan da belə bir görmüşü qəşəkdir, buranı da belə açıb. Səviyyə. Bunun da ili dediyim kimi 1946. Bu qırmızısıdır. Bayaq göstərdiyim oxşuyur bu. Qırmızı rəngdə, Ford. Bunların hamısı satışda olsa lapsar olar. Babas alıveri qədər burada. Bildiyiniz açıq atdırmaya qoyub babas qiymət satmaq olar. Ta ki 50 minlə başlayan 100 minlə qədər gedirsən. Salon da belə. Burada da bir dənə belə logo 36. Burası da qəşək. Klasik maşınlarda adətən bir-birinə oxşur axı belə. Yumru ya da dörd bıçaq olan da vardı orada bir dənəsi. O da qəşəkdir. Burada da yenə bir dənə belə pick-up. 1972-ci ilin Chevy K20. Chevrolet K20 modeli, belə bir dənə truck, pick-up. Salonu da belə göstərim. Arxası da belə, veşir maxsın. Little Red, bağca qırmızı, çidəri, qara. Çöldən görünüşü də, burada bir dənə at logosu Ford'un. Ənnəvi logosu, ili 1966. Inspection falan da üzərində istifadə edib. Sahibi də daydaydı, orada oturun. Burada bu arada kilsədir. Lebron, Lebaron daha doğrusu. 1963, Chrysler Imperial. Le Baron, bu da Baron.
Qaraj. Görünüşü falan buradan belə qabaqdan görünüşü dayda gənsini xatırlayır. Arxada da bir belə kukla. Başında şilyapa. Amerika Birleşmiş Ştatlarının bayrağı da belə krandan qaldırılıb. Çox böyük. Ora polis dairəsi. A burada o yerə də rekan. Gəlin də buna baxaq sonra Kəsəriyona da. Neçənci ildir bu? 32-ci ilin Fordu. 3 pəncərəli. Cənəsi solda, sağda. Pəncərə nə də bunu yazılıb başım çıxmır belə. Motoru balaca. Bu maşını da balaca görsənir ha. Təkərlərinə falan baxın. Kənarlarda. Bunu sürməyə adam yəni gəlməz. Düşdün Latokazada 6 dəydi. Konkret yerə dəyirlər yəni. Disklərin işləmələrinə baxın. 1969-cu ilin Jaguarı. Tünt yaşlı rəngdə. Dərisi elə olduğu kimi saxlanılıb. Cırığından qalan bilinir hər şey. Salonu. Arxadan görünüşdə. F-Type Jaguar 4.2 motor. 2 dənə belə egzoz səviyyədir. Uşaqlar da burada oynayır. Yanğın söndürən maşınların üzərində. Bu keçmiş yanğın söndürən maşında vardı. 1950-ci ilin. The Fire Chief Winsport Teacher Retired from Service. 92-ci ildən bəri xidmətdən bir növ təqaüda çıxıb. Ondan sonra da bu maşınlar çıxıb. Bildiyiniz bizim yanğın söndürənlər də. Bu bunun avatlarıdır. Qoşulduğu yarışlarda qazandığı 2013-cü ildə New Hampshire'in Nashua şəhərində keçirilən yarışlarda qalib olub. Burada da diploma falan hamısı var, sertifikatları. İçərisi qəşəkdir. Qəhvəyi təmizcə qalıb özdə. Bunun ili neçə idi? 1971-ci il. Buradan göstərim belə yaxından. Qabaqdan görünüşü də belə. Belə də göstərim. Normal idi. Ən xoşunda gələn brend hansıdır? İstər brend, istər model, istər rəng. Çünki hamısı bir-birinə oxşuyur. Çox qəşək. Hamısı da bir-birindən səviyyə. 440, yenə orange rəngdə, yarısı da ağ rəngdə. Dodge deyəsən bu. Yoxsa 71-ci ilin pulumuz kodası. Do not touch. Toxunma. Burada yeni bir dənə Lamborghini var. Məsəncə ilində bu. 21-ci əsrin ola yəqin. 2010-cu atayırsa 2005-dir. Belə göstərim. Kaliperləri sarı rəngdə. Qabaqdan görünüşü belə. Sol tərəfdə McLaren var. Ora baxmayı kəsəcəm indi ora. İnşallah xəyalında Lamborghini olanlar Lamborghini. McLaren olanlara da McLaren qismət eləsin Allah. Arxadan görünüşü də belə. Egzozları ortada. 2 dənə. Bazı bir dənə wingi var ortasında. Əyləf bir dənə belə göstərir. İşıqları interesindir. Baxın dənə. Bu da McLaren. Uşaq vaxtı oyunu oynayan zaman maşın, örtüş maşınları. Həmçə bunu seçərdim. 2014-cü ilindir. Carbon fiber detalları da səviyyə də. Bilirəm, bu səviyyə sözünü çox istifadə elədim. Amma səviyyə də səviyyə demək lazımdır, nə deyək? Mükəmməldir, möhtəşəm də. Burada da bir dənə Chevrolet, navy rəngdə, yəni tünt göy. Təkər bir dənə burada, zapas təkər. Motoru arxadadır bu arada bunun. Arxadan görünüşdə belədir. Yuxarısı roof, convertible-dir, ağır rəngdə amma. İli də 1965-ci il. Chevrolet Corvair Corsa. Qabaqdan görünüşü də, baxın belə, Cape Cod Classics. My Dad Still Pays With Trucks. 1940-cı ilindir. Salonu belə iki nəfərlik. Burada da bütün detalları yazılıb. Transmission Turbo Hydromatic 400. Qabaqdan görünüşü də qəşəkdir. Nömrəsi Moz 40. Sarıya bir dənə baxaq görək. 1967-ci il. Chevrolet Chevrolet. Burada da modelin adı belə yazılıb. SS396. Salon da sadə qara dəri. Sərin detalları da yaxından belə göstərim. Yaxından belə göstərim. Bunda ortada da var. Belə göstərim istəyirsinizsə. Arxadan görünüşü də belə. Burada da bir dənə görəkdə Mustang. Stall in. Bu qəşəkdir burası. Salonu belə arxada yük qoymaq üçün yeri. 1968-ci ilin Ford Mustang Fastback. Qabaqdan görmüş də belə. Bu biraz low-dur. Zor görsənir. Baxın nənə. İnteresin hə? Qabaqdan da baxaq. 1949-cu ilin Ford Coupe. 2 qapılı. Üstün detalları belə qəşəkdir. Fire. Ocaq detalları bir növ. Yanğın. Dizaynında. Portal rəngi, oyda. Bu vafşı mükəmməl bir şeydir. Gəlin buna baxaq. Oyda, nə səviyyədir? Buna baxın. Ya. 1967-ci Chevrolet SS Nova. İçərisi sadədir. Dəri oyda. Buna baxın, elə bir atom bombası da yerləşdirib konkret.
Zordu ha. Qazla işte görəsən bu, yoxsa necə? Burası da qəşəkdi. Black Orange qarışığı. Qəşək görsən. Burada da bir dənə belə Super Sport. Arxadan görünüşünə baxın. Təkərlikləri falan var. Necə daşımaq üçün gəldim. Digərində arxadan görünüşü belədir. Baxaq görək burada nəyimiz var. Çarının belə bir tünd çaları. İçinə baxın elə bir təyyarə falan sürürsən. Knopkaları. Sport bucket oturacaqları. Bu çox xoşuma gəldi bu detal. Sanki əlində bıçağı belə reyə, neytrala. Məni oldu, yəni ki, mexanika. Intercooleri, motoru qəşəkdir. Bunun ili neçədir? 1967, 1957 daha doğrusu Chevrolet Bel Air modeli. Burada da belə bir çox da keçmiş qədim maşın olmayan, amma Mitsubishi-miz var. Motoru rəngi purple, orada da biraz purple detalları var, solda, sağda, ortada. 1997-ci ildir bu arada. Salonda belə yenə spor stilində oturacaqları, sağdadır rolda. Bu Amerika maşını ki, Amerikada niyə sağda? Bəlkə də İngiltərdən falan gətiriblər. Amerikada ilk dəfədir belə sağda rol olan maşını görürəm açıqı. Bu nədir? 1989-cu ilin Pontiac brendinin Grand Prix TGP. Burada da başqa qədim şəkilləri var. Nömrələri falan. Bu maşın sağ tərəfdən görünüşdə belədir, sürücü tərəfdən. 1968-ci ilin Pontiac-ı. İçi də sadə qara. Arxada Chevrolet-ə baxaq görək. 1965-ci il. İçi də ağ rəngdə. Dəri, çığıldı. Açıq göy. Motoru arxadadır bunda. Qəşək də. Burada bütün detallar yazılıb. 180 at gücü. Corsa model. Only produced in 1965 and 1966. İki dəfə istehsal olunub. O da 1965-1966-cı illərdə. Ondan sonra dayandırılıb. Bu SVG kimi deyil. Aventador SVG. 2020-2021-də istehsal edilər, sonra dayandırılır. Hələ main setin yarısındayıq. Video konkret çox uzanır. Nə qədər uzun olsa saxlayacağım. Ancaq maşın əvəzkarları buyurub baxar. Bura qədər izləyənlərə təşəkkür edirəm. Yəni bunları mən olsa görürəm, sizə görə səs göstərirəm ki, bir növ zövq alasınız. Maşın xəstələri biləm aranızda var. Bu da Antik Rhode Island 54. 1954-cü il. Plumus Belverde HI Drive. Production 1942. Salonu, ləkələrini falan təmizləyiblər ki, nə qədər antik olduğu qalsın. Mən olsam belə təmizləyərdim elə həmin o vaxtında. 60-cı illərdə. 49-cu ilin Willys Ice Pster. Keçək digər tərəfə, excuse me. Burada yeni bir cip var, Toyota. Onu keçirəm. Burada bir dənə Corvette var, bayaqlarım. Ən başda gördüyümüzdən yaxından göstərim. 2 nəfərlik, 65-ci ilindir. Motoru da portağal rəngində. Sahiblər də cool-cool otururamışə belə. Fikir verdinizsə. Bu da Corvette. Bu fərqli bir şeydir ha. Ford-dur, amma Corvette motoru qoyublar. Bu da dəyişik bir şeydir bu. 1932-ci ilin. Motoru falan konkret açıqdır ya. Bundan da günəşli havada və belə düz yollarda falan sürə bilərsiniz. Çünki başqa yerdə yəni maşın pisikən düşər. Ki, inanmıram onu sürə ilə. Onun oturacaqları qəşəkdir. Bundan şəhərdə sürən görmüşəm açıqı. Simpson seatbeltləri. Neçənci ildir? 1965-ci il. Motoru da Kenny Bell. Qabaqdan da bir dənə göstərim. Belə bir görünüşü var. 4-6 litr qəşəkdir. Bir saatdan falan sonra yavaş-yavaş maşınlar dağılışacaq yəqin ki. Belə yenə uzaqdan göstərim. Fərqli maşın olsa yaxınlaşarıq. Çünki küçə hələ bitmək bilmir. Çoxdur. Məsələn, bu fərqlidir. Əvvəl bunun başqa rəngini deyəsən göstərmişdim sizə. Görmüşdü orada. Görək bunun il neçədir? 1930-dur. Bu vapşım qədimdir. Bu da orinc rəngdə, motoru çöldə. Məlumatları yazılmayıb, amma bayaq göstərdiyim maşınlardan demək olar. Fərqli ili, fərqli rəngi. Qəşəkdir, qobundan şəkli çəkdir. Davam eləyək. Burada da yenə snack falan satırlar belə, burgerlar hazırlayırlar. Normalda yəni maşına burada olmur. Sadəcə sırf bu event üçün gəlirlər xüsusi olaraq. Maşın nümayişlərimiz, maşallah deyirəm də görürsünüz, çoxdur, çoxdur maşın. Küçənin başından hələ hey nə qədər var hələ. Ağlı göylü belə bir qədim Edelbrock, Chevrolet. Biraz da buradakı atmosferə baxın. Gördüyünüz kimi kifayət qədər izdiham var. Normalda yəni bunlar hamısı turist yəni. Bura gələnlərin 90% fərqli şəhərlərdən, fərqli ştatlardan belə gələnlər var. Yayda onsuz da bura biz olur. Event olduğu zaman vapşın dəhşət çox adam axışır. Ailəli, uşaqlı, hər kəs. Hər yaşdan, hər ştatdan, hər şəhərdən fərqli-fərqli fərdlərə rast gələ bilərsiniz burada. GT350 Ford. 1965-ci il. Bu da fərqli maşındır. 1967-ci il. Morgan Plus 4. Görünüş falan da tipik ənənəvi qədim maşın. Yaşıllı ağlı burada belə bir
Cip var. Bronz. Qabaqdan baxaq görək necə görsən. Qabaqdan görünüşü belə. İli də 1971. Ford Bronco. Burada da yan-yana yığılıb. Bradiagalar, Laguna. Buick 1961. Görürsün, 1960-cıların maşınları daha çoxdur təşkil edir. 1972 Chevy 454. 70-ci ilin Buick-i. Buick-lər, Chevrolet-lər, Ford-lar, ən çox bu maşınlar, diqqət etsəniz, görürsünüz ki, ən çox bu maşınlardandır. Bu qəşəy rəngi falan səviyyə çox çoxdur saxlayırlar. 1969-cu ilin Chevrolet Camaro. İçi sadə, qara dəri, manual transmission, mexanika. Oldsmobile. Nəzik hərflər yazıblar. Fərqli görünüşdə təkərləri, diskləri. İki qapılıdır, amma ən azı arxaya 3 nəfər, bəlkə 4 nəfər də sığdıra bilərsin. Qabağa da 3 nəfər oturmaq olar pulun. Belə bir karavan, babaca, 1970-ci il Volkswagen Type 2. Qapısı da soldan belə açılır. 2 nəfər qabaqda, 5 nəfər də arxada otura bilər pulunu. Pəncərəsini də belə göstərəm istəyirsinizsə. Baxın, məsələn, bu Floridadan gəlibdir. Sunshine State, Chevrolet. Belə bir dənə pick-up. Hündür təkərləri falan, hər şey qəşək. Gəlin motoruna baxalım. Motoru da. Baxın, bu filtrlər çox məşhurdur, yəni bu qədim maşınlarda. Hamısı da eyni tip, eyni rəng, yumru. Görürsünüz. Yəni qəşəkdir. Genişdir də motor, incin beyi. Qabaqdan görünüşü də sertikalı belə, truck falan. Hündürlüyü də qəşəkdir. Water drag. Bu konkret yarış maşını. Burada da stikerləri falan qoyub, iştirak etdikləri yarışlar, championshiplər falan. 1970-ci ilin rolu balaca, köhnə. Buna baxın, 3 dənədir. 1, 2, 3. 4 dənə, hətta 4 dənə. Qəşək də ha. Arxada belə kaskası falan var, bikerlər kimi. İli 1965, Mercury Comet. Baxın, bunun da incin air filtri digərlərində kimi. Round formada setkalı qəşək. 1971 Chevrolet Vega. Şəkillərinə baxın burada. Burada belə qoyublar şəkillərini. Sikvik 2022 motoru falan. Oturacaqları nazikdir, amma sport formadadır. Buna baxın. Digər tərəfdə orada bir dənə GTO var, qara. Burada ağ rəngdə belə. İkiqapılı bağ 66 nömrəsi. Rolu qəşəkdir. İkiqapılı 4 nəfərlik. 1966-cı il. Az qalıb artıq küçənin sonuna. Çataq hamısını göstərim, ondan sonra yavaş-yavaş yekunlaşdırarıq. Burada restoranlar, barlar var. Normaldır, yəni bura biz olur. Turistik bildiyiniz bizim Targov, belə düşünün. Restoranlar solda, sağda, mağazalar, kiçik butiklər. Bu maşının digər rəngini bu arxada göstərmişdim. Kənardan belə göstərim, indi bəhs edər yəqin ki. Burada Mustang GT Ford, qədim, 5 motor. Burada Jeep-in belə bir truck-ı var, 57-ci ilindir. Bu nədir, 66-cı ilin Plumus Fury. Plumus modeli. Qədim modeldir, mən yəni ilk dəfədir. Pulumuz normalda Massachusetts-in Cape Cod-a da yaxın olan bir tanıdır, Boston yolunda. Cape Cod-dan Boston-ın birinin ortasında. Amma elə bir maşın modeli, markası olduğunu bilmirdim. Bu da yeni GT-lərdir, 5 motor. Z06 Corvette, rəngarəng yan-yana, sarı, qırmızı, purple, göl. Hamısını qoyub da yan-yana. Bu qəşəkdir, bax, Corvette motoru. Amma Ford-dur. Ford-dan Chevrolet-in ikinci artıq belə maşın. Model Ford, motor Corvette, Chevrolet yəni. Bu, balaca bir növ mini Cooper-ləri oxşur. 72-ci ilindir, Morris Mini. Oturacaqları bunda elə sport formadadır. Ortası qara, kənarları ağ. Arxası genişdir. İçəridən də belə də göstərim. Fərqli bir şeydir. Motorun da açıb Honda motordur, baxın bu da. Yuxarıdan da belə görsəniz, sahibləri də oturub arxada. Bunun sit beltlərinə baxın hələ. Sonradan qoyulma görəsən bu, çünki oturacaqları fərqlidir, yəni bu maşına sanki uyğun deyil. Motor da belə SRT 100, 4 speed otomatik motoru fərqlidir. Solda, sağda belə boruları, qəşəkdir. Bunun nömrəsini fikir verirəm. ZZZ PR. Davam edək, artıq küçənin sonra satırıq, 50 metr, 100 metr falan qalıb. Gördüyünüz sürətə para qədər. Budaqları kənardan belə göstərəyim. Bilmirəm, bunların turcunlarını qırıb var, yoxsa öz elə alçaq olur. Bu Chevrolet-in də rəngi qəşəkdir. Cəlb edici görsənir. Gəlin məlumatlarına baxaq. 1994 Chevrolet S10. Pick-up-da amma hündür deyil gördüyünüz kimi. Arxasına falan belə əşyalarınızı qoymaq üçün. Qəşəkdir. Satışı olsa lap həll olardı. 97-ci ilin Chevrolet S10. Bu da digərindən deyəsən, amma biraz alçaqdır. Ya da özləri bilmirəm, indiriblər həqiqətən. Çünki baxın, az qala yerə dəyər də. Singöy detalı. Bu nədir? Arxası. Oturacağın arxasında belə bir sistem var. Bu da Boeing-a oxşayan belə bir transmission var, interesting. Rolun üzərində də
belə bir kiçik detal var. Konkret mikrofonu oxşayır elə bir. Əlinlə tutursan, arxası da belə. Təkərləri falan, motor da görsənir. Ortası da təmiz açıq. 91-ci ilin Corvette ZR1, 1965-ci il. Qiyməti 39.999. Yaxınlaşdırım, yenə özünüzə baxın. ZR1 Corvette. Salonu qırmızı rəngdə dəri. Arxası da belə. Tam arxasında sizə göstərim. Belə. Egzastlarda 2 dənə solda, 2 dənə sağda. Sierra Commercial. Bu da belə alçaq hündür olmayan pikap. İçi qara sadə. 79-cu ilin Ford Rancher. New Zealand Fire Service. Yeni Zelandiyanın yanını sındıran maşındır, baxın. Burada boruları falan da var. 1954-cü ilindir. Land Rover, Fire Truck, Palmstone. New Zealand Fire Service. Bunun da qəşək görünüşü var. Davam eləyək, artıq bitmək üzrədir. 5 dənə solda, 7-8-10 dənə də sağda maşın qalıb. Bunlar biraz bizə yaxın illərin maşınlardır. Neçənci ildir bu? 96-cı ilin Chevy Impala. Soldan belə göstərim. Bu da 700, nə modeldir? Bir dənə də olsun Mercedes yoxdur. Bu nə modeldir? 1987-ci il, 1986, 2 dənə ili var. 87-ci ilin 86-cı il. Modelin adı ilə 86-dır. Monte Carlo SS. Ada baxın, Monte Carlo. Səviyyədir ha? Dizaynı falan verə. Cadillac oxşuyur. Gangsterin maşında konkret. Səviyyə. Zor görsənim, xoşuma gəldi. Gəlin solu bitirək, sağdan da biraz qaydarıq. Ondan da bitəcək demiyorlar buralar. Ondan sonra maraqlı nəsə olsa sizinlə paylaşaram. Yeni Corvette var OG. Dizları xoşuma gəldi, qəşəkdir. İli falan, normalni. Burada Main Street demiyorlar, bitti. Sondu Main Street'in. Plumus Car. Yine bayağı gösterdiğim modelin. 23. ildir bu. Chevrolet Impala SS. 1966. İçi sadə qara, dəri. Yan yana Chevrolet'lerdir bu aramsa. 1966 Chevy. Bunun da böyle interesting qəhvəyi rəngi. Bu rəng daha cool görsənir. 78. il Chevy Caravan. Arxası falan biraz böyle uzun. Bu da motor hissəsi. Bunu da içərisini göstereyim. SS. Transmission var, qəşəkdir. Baxın, yani uzun. Görürsünüz. Qırmızıya da baxalım. 1968. Yumru yenə round şəklində. Air filtri. Təkərləri. Bu GT modeldir. 68-ci ilin Chevrolet El Camino. İki qapılı, iki dənə oturacağı. Arxası enlidir. Bir də uzundur. Yekədir. Baxın yana. Arxalarını da göstərim. Yəni orada yəni bir, iki, üç nəfər rahat uzanıb yatar da konkret. Bu da 1955-ci il Ford Thunderbird. İldırım quşu da yani. Thunder ildırım deməkdir. Bird də quş, ildırım quşu. Qəşəy adı var. Burada da Cadillac. Burada da Ford GT 92-ci il. 2004-cü ilin Cadillac XLR. Belə bir görünüşü var. Bununla da demək olar ki, car show eventimizin yavaş-yavaş sonuna gəldi. Bütün maşınları da demək olar göstərdim sizə. Bir də çox ama çox uzun oldu. Ama bilirəm ki, baxarkən zövq aldınız hər biriniz. 96'ın Ford'udur bu da. Sierra. Geçek bile station numaralardır. Siz bəs buradakı maşınlardan hansını beğendiniz? Hansı rəngi, hansı modeli, hansı ili, hansı brendi? Buyurub yaza bilərsiniz. Və yaxud da başqa xəyalını qurduğunuz, arzuladığınız hansısa başqa bir brend, il, maşın varsa, hansı ki burada yoxdur, yazın. Mən də bir növ mariflənim sizin məlumatlarınızla. Burada bir dənə hündür Ford'un pick-up'ı var. Amma bir dənə aşağıya baxın, güzgü qoyub ki, maşın altını görəsiniz. Səviyyə də, çox belə kreativ. Digər tərəfə də qoyub güzgüləri. Baxın, digər tərəfə keçin, bax, buradan daha rahat görsəm. Mənə baxın altına maşın, çox səviyyə. Çox gözəl, zor işləmədir, da. İnsan hali hər şeyə qadirdir, qardaş. Özün də canlı-canlı, sizə baxın, mənə belə göstərin. Mükəmməl də. İçi tam görsənməyəcək. Burada kodu falan da var qapını açmaq üçün. Hündürlüyünə vabşim söz ola bilməz. Təkərlərin yekəliyi, təkərlə maşının özünün arasında məsafə. Mənə baxın, mənə görün. Çox səviyyə görsənir. Yeni modeldir, amma çox qəşəkdir. Bizim göstərim sizə. Yəni uzaqdan lap göstərim. Arxasına baxın hələ. Egzastları zadır. Çox enli yekə. İki dənə disklərinin kiçik göy detalları. Arxadan görünüşü də Platinum. Ford Platinum pick-up. Mən danışmıram, siz sadəcə mənzərədən söz alın.
dostlar, bugünlük məndən bu qədər. Özü yaxşı baxın, hələlik.